Deməli sizi check-up eləyəcəm. Görüm nə xəstəliyiniz var. Yox, mənim həkimim var axı özümün. Yox, mən bu gün Zaur həkim olacaq, sənin həkimin. Sən o işlərində var. Bəs, bəs, gəl keç buyurun bura zəhmət olmasa. Aha. Aha. Deməli, burada mən həkimliyi eləyirəm. Pultda da bizim dəyərli Xalidə xanım var. O bütün xəstəlikləri görəcək. Siz nə bildiniz ki, mən iki gündən sonra həkimə gedirəm? Daha getmə bundan sonra. Akşını burada check-up elədiyi sabahsı inanmayıb, Kərim. Gedib check-up elətdirib özünü. Hana, neysə. Başlayaq, həkim başlayaq, hazırdıq. Aha. Səsi də verək. Bir dəqiqə, bir dəqiqə sakit. Bu dağ adamıdır. Deyir, başında sadda ağrılar yoxdur. Yoxdur, deyir həkim, yoxdur. Özünə qulluq eləyəndir, deyir həkim. Gözlüyün, gözlüyün, gözlüyün. Hara tərpənir siz, bir gözlüyün. Ürək döyüntüsü. Necə? Aha, indi bu tərəfə fırlanın. Biraz yeməyimiz, hə? Yiyirsiniz 12-də, 11-də. Olur hər dəfə. Pillənmə deyə biraz var. Daha ətraflı biraz sonra verəcək check-up-ın cavabını. Və əyləşin Zülfiyyə xanım. Kroniki baş ağrıları varmı? Heç yoxdur. Ver görə mikrofonu. Bir dənə mikrofon vermişsiniz dostlar bura, o bizim mikrofonlara. Hərdən deyir, baş ağrı təzik, qeyri-stabildir, tez-tez qalxma düşmə varmı? Olur hərdən. Olur hərdən. Oynaq ağrıları aşkarlandı, vəssalam. Gördünüz, vəssalam. Başqa heç nə yoxdur.